Əslində beynəlxalq sanksiyaların Azərbaycan hakimiyyətinə qarşı başlanması təcrübəli olmalı deyil. Neçə illərdir ki, ABŞ rəsmiləri, Avropa İttifaqının rəsmiləri, başqa beynəlxalq təşkilatların rəsmiləri vaxtaşırı hər həbsdən, işgəncə faktından sonra açıqlama verirlər ki, biz çox məyusuq, biz narahat olmuşuq, görürlər ki, bunların narahatçılığını heç kim nəzərə almır. Bir əlavə ona epitet əlavə edirlər ki, biz dərindən narahat olmuşuq, bir sarsılmışıq, biz dəhşətə gəlmişik. Amma Azərbaycan hakimiyyəti qətiyyən nəzərə almır. Elə bilir ki, bütün dünyada avtoritar rejimlərə qarşı ağır sanksiyalar tətbiq edən beynəlxalq birlik tək Azərbaycan hakimiyyətinin qarşısında aciz qalacaq. Ona görə də hesab edirəm ki, bu gözlənilməz olmalı deyil. Artıq bilinirdi ki, həm ABŞ-da, həm Avropa İttifaqında sanksiyalarla bağlı ayaq səsləri eşidilir. Mən hətta deyə bilərəm ki, bu yalnız ABŞ Konqresi ilə məhdudlaşmayacaq. Çox güman ki, bu sanksiyalar Avropa İttifaqı tərəfindən də irəli sürüləcək. Çünki Avropa Parlamentinin bir sıra qərarlarında artıq buna birbaşa istinadlar var. İndi məlum olur ki, ABŞ Konqresində bir qrup kongresmen belə bir təşəbbüslə çıxış edir. Bu hələ təşəbbüsdür. Və mən elə bilirəm ki, bu Azərbaycan hakimiyyətinə bir mesajdır, bir siqnaldır. Bu hələ qanun deyil. Bunu hələ heç prezident də təsdiq eləməyib. Bu bir mesajdır. Bizim hələ tam məlumatımız yoxdur orada kimlər var, kimlər hansı suça görə var. Amma bilirik ki, Daxili İşlər Nazirliyinin, Dövlət Təhlükəsizliyi Xidmətinin, prokurorluğun, deməli, Ali Məhkəmənin, Ağır Cinayətlər Məhkəməsinin təmsilçiləri var, hətta prezident aparatından da vəzifəli şəxslər var bu siyahıda, Müdafiə Nazirliyinin rəsmləri də var, amma kimin nəyə görə olduğunu biz bu saat bilmirik. Bəli, əlbəttə ki, Azərbaycan vətəndaşlarını qanunsuz olaraq şərləyərək həbs edənlər, onlara qarşı saxta cinayət işi düzüb qoşan müstəntiqlərdən, prokurorlardan hakimlərə qədər, onlara bu göstərişi verən vəzifəli şəxslər, bu işgəncə aparatının başında duran şəxslər, onlar əlbəttə ki, ünvanlı sanksiyaya məruz qalmalıdırlar. Amma bir daha vurğulayıram ki, mən dəqiq bilmirəm ki, kimlər hansı mərhələdə bu sanksiyalara məruz qalır. Bu sadəcə olaraq Azərbaycan hakimiyyətinə mesajdır ki, artıq bizim səbrimizin də həddi çatıb. Artıq Azərbaycan hakimiyyətinin beynəlxalq birliklə hesablaşmadan öz vətəndaşlarına divan tutmasına göz yumulmayacaq. Bu təşəbbüsün deməli, elanında, anonsunda mən onu da gördüm ki, erməni əsirlərlə rəftar da bu eyni sanksiya ilə əhatə olunub. Bilirsiniz, onun da yenə də günahkarı Azərbaycan hakimiyyəti olacaq. Çünki Azərbaycan hakimiyyəti baxmayaraq ki, bax, mən şahidliyə deyirəm ki, məsələn, Azərbaycanın digər vətəndaşlarına, yəni Azərbaycanın erməni olmayan vətəndaşlarına münasibətdə həbsxanalarda daha sərt rəftar var, nəinki erməni təmsilçilərinə. Amma buna baxmayaraq, Azərbaycan hakimiyyəti elə bir reputasiya qazanıb ki, dünyada. Yəqin ki, həmin o reputasiyanın hesabına bu barədə də sanksiyalar nələrsə daxil edilib, dediyim kimi təfərrüatlarını hələ bilmirik, öyrənəcəyik. Bunun da məsuliyyəti yenə Azərbaycan hakimiyyətinin üzərindədir. Çünki Dünya Birliyi Azərbaycanın bu dırnaqarası hüquq mühafizə orqanları haqqında nə bilir? Dünya Birliyi bilir ki, Azərbaycanda elə bir dəhşətli işgəncə rejimi var ki, Azərbaycanın öz hərbçilərini, söhbət erməni hərbçilərindən getmir, öz hərbçilərini, vətən üçün, millət üçün canını qurban verən hərbçilərini, məsələn, tərtər cinayətlərində ölümünə qədər işgəncəyə məruz qoyublar və işgəncə ilə öldürüblər. Neçə nəfər adamı? Bunu bütün dünya artıq bilir. Bütün dünya artıq bilir ki, Azərbaycanın jurnalistlərinə qarşı, müxalifətçilərinə qarşı necə ağır işgəncələr tətbiq olunur. Bunu artıq bütün dünya bilir. Hətta dünya Azərbaycan hakimiyyətinin üstünə gələndən sonra elə bu günlərdə biz Məclis İnfo saytının rəhbəri İmran Əliyevin həbs olunandan sonra deməli toka verildiyinin məlumatını aldıq. Nə deməkdir bu? Bütün bunların hamısı elə bir reputasiya yaradıb ki, Azərbaycan hakimiyyətinin üzərində. Ona görə də yəqin ki, çox güman ki, erməni lobbisi də bundan istifadə edib. Həm olanları, həm olmayanları, hamısını əlavə ediblər bu siyahıya və Azərbaycan hakimiyyəti anlamalıdır ki, bu cür siyasətlə, dünya ilə konfrontasiya getmək, xalqla konfrontasiya getmək heç bir nəticə verməyəcək. Əlbəttə ki, Azərbaycanda qərarları bir nəfər verir,
İlham Əliyev verir və onun qərarlarına hansısa məsələn ağır cinayətlər məhkəməsinin hakiminə qoyulan sanksiya birbaşa təsir eləmir. Hətta prezident aparatında onun hansısa köməkçisinə, aparatın şöbə müdürünə, lap sabahları hansısa nazirlərə qoyulan sanksiyalar da onu birbaşa təsirləndirməyə bilər. Çünki biz təcrübədən bilirik ki, Azərbaycanda indiyə qədər bir sanksiya hədəsi yaxşıca işləyib. Yadınızda var, Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev həbs olunmuşdu və o zaman ABŞ Konqresinə bir layihə təqdim olundu. Həmin layihədə şəxsən İlham Əliyevin və ailə üzvlərinin deməli hesablarına özləri ilə bağlı sanksiyaların qoyulması təklif olunurdu və dərhal Azərbaycan hakimiyyəti silkələndi, narahat oldu və səhvini düzəltdi. Deməli, o zaman bütün dünya gördü ki, Azərbaycan üçün sərf edən, belə təsir edən sanksiyalar hansılardır. Amma bütün dünyada sanksiyalar belə başlayır. Baxın, indi bu günləri məsələn ən çox, ən ağır sanksiyalar kimin üzərindədir? Rusiyanın. Hətta Rusiyanın belə üzərində sanksiyalar necə başlayıb? Kırımın işğalından sonra 2014-cü ildə bir 20 nəfər vəzifəli şəxslə bağlı sanksiya verildi. Biz də bunu belə məyus olduq ki, çox dişli sanksiyalardır. Hətta 24 fevral 2022-ci ildə Rusiya Ukraynaya işğala başlayanda ilk birinci sanksiyalar paketi də çox zəif sanksiyalar idi. Amma indi görün hara gəlib çıxıb. Demək olar ki, dünyanın ən ağır sanksiyaları Rusiyaya tətbiq olunub. Ona görə də bu hər zaman ibtidaidən aliyə gedir bu sanksiya siyasəti və bu Azərbaycan hakimiyyətinə mesajdır. Azərbaycan hakimiyyətinə mesaj verilir ki, bir tərəfdən sizin qanunsuz olaraq həm beynəlxalq hüquqa, həm öz daxili qanunvericiliyinizə zidd olaraq vətəndaşlarınıza divan tutmağınıza dözməyəcəyik. Amma hələlik biz o əlaqələri tamamilə kəsmək istəmirik. Bir də düşünün ki, siz doğrudan mı Rusiya ilə, Belarusla bir siyahıda durub bütün mütərəqqi dünyaya qarşı gəlmək fikrindəsiniz? Və bir də düşünün ki, bu mübahisə hara qədər gedə bilər? Siz bu yolla öz vətəndaşlarınıza acı yaşatmaqdan başqa, şəxsən özünüzə də elə acı yaşatmaqdan başqa nəyə nail ola bilərsiniz? Bunun sanki mesajı verilir. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti dayanmaq lazım olduğunu nəhayət başa düşməlidir. Bilirsiniz, uzun illər Azərbaycan hakimiyyəti bir müddət, nə bilim, o beynəlxalq terrorla mübarizədə əməkdaşlıq eləmək adı ilə, xüsusilə də Əfqanistanda olan o koalisiya qüvvələrinə dəstək vermək bəhanəsi ilə o beynəlxalq təzyiqlərdən yayınıb. Bir müddət enerji təhlükəsizliyini yaxşı manipulyasiya edib. Bir müddət ümumiyyətlə qərbdə idealist adamların böhranı olub, belə deyək, hər şeyi alverə çevirən müəyyən siyasətçilərdən bəhrələnib, çoxlu sayda qərb siyasətçilərini satın alıb, biz bunu da görmüşük. Amma indi artıq bütün o maxinasiyaların, manipulyasiyaların sonu gəlib çatır. Bunu artıq Azərbaycan hakimiyyəti başa düşməlidir ki, bu Rusiya-Ukrayna savaşı dünyanı çox sürətlə dəyişir. Və dünənə qədər, məsələn, kifayət qədər dişsiz kimi görünən, amorf kimi görünən, heç də məsələn, avtoritar rejimlərin saymadığın Avropa İttifaqı indi bir militarist birliyə çevrilir. Hətta məsələn, biz gördük ki, son 6 ayın ərzində ABŞ-da problemlər yaranan vaxtı məhz Avropa İttifaqı Ukraynanı necə silahlandırdı, necə çiyini verdi bu yükün altına. Rusiyaya qarşı ən sərt ittihamlar məhz Avropa liderlərindən gəldi. Yəni görün, Avropa İttifaqı haradan haraya gəlib çıxıb. Eləcə də ABŞ-da artıq deməli çoxları başa düşüblər ki, bu avtoritar rejimlərlə, ay enerji naminə, ay sabitlik naminə, başqa maraqlara görə, əməkdaşlıqlar, onlarla əməkdaşlıq eləyə-eləyə onları başa salmaq siyasəti nəticə vermir. Bunu Azərbaycan hakimiyyəti də başa düşməlidir ki, bir ovuz dünyada avtoritar rejim qalıb. Öz xalqlarına divan tutan, öz xalqlarına əzab-əziyyət çəkdirməkdən, yaşatmaqdan ləzzət alan, bunu belə məmuniyyətlə həyata keçirdən, belə rejimlərin sayı çox azdır indi dünyada və hər il onların sayı azalır. Azərbaycan hakimiyyəti bax bu sanksiya anonsundan onun nəticəsini çıxarmalıdır ki, bu böyük beynəlxalq axına qarşı gedib nə özünün, nə də bu millətin həyatını daha da çətinləşdirməsin. Onsuz da bu işin perspektivi yoxdur. Bu dünya birliyinə qarşı gedib öz xalqlarına divan tutan avtoritar rejimlərin, diktaturaların heç birinin perspektivi yoxdur.
İndiyə qədər olanlar məğlub olub, bundan sonra olanlar da məğlub olacaq və bu Azərbaycan hakimiyyətinə bir sarı kartdır. Dayanmaq lazımdır.